Bəli, dəyərli dostlar, efirimiz davam edir. Tərana Turan və Kamran Yaradanquliyevin təqdimatında izləyirsiniz ATV Səhəri. İndi sizə Dövlət Məşğulluq Agentliyinin işsiz və iş axtaranlar üçün həyata keçirdiyi yeni layihələrdən danışacağıq. Qeyd edək ki, əsas məqsəd gənclərin və vətən müharibəsində iştirak etmiş şəxslərin işlə təmin olunmasıdır. Burada əsas məqsəd daha ətraflı növbədəki araşdırmamızdan biləcəksiniz. Dövlət Məşğulluq Agentliyi işsiz və iş axtaran vətəndaşların məşğulluğunu təmin etmək məqsədi ilə bir sıra layihələrə başlayıb. İşə götürənlər üçün əmək haqqı subsidiyası layihəsi təcrübəsi olmayan gənclərin işə cəlb olunmasına hesablanıb. Qurumun şöbə müdiri Adil Abdullayev deyir ki, burada işə götürənlər üçün də imkanlar yaradılıb. Bildiyimiz kimi günümüzün real problemlərindən biri odur ki, işə götürənlər hər zaman təcrübəli gənclərə, ümumiyyətlə təcrübəli işçilərə üstünlük verirlər. Biz bilirik ki, gənclərin bir çoxu təcrübəsizdir və işə müraciət etdikləri zaman ondan təcrübə tələb olunanda təəssüf ki, bir şey təqdim edə bilmirlər. Biz bu halın qarşısını almaq üçün və yaxud da ki, bu halı gənclərə dəstək olmaq üçün bu layihəyə start verdik ki, əgər işə götürənlər bu təcrübəsiz gəncləri işlə təmin etsələr, biz onların bir illik əmək haqqısının 50%-ni qarşılamağa dəstək verməyə hazırıq. Gənclər fondu ilə birgə təşkil olunan layihəyə qeydiyyat sentyabrın 1-nə dək davam edəcək. Qeydiyyat iki istiqamətdə aparılır. Həm bu layihəyə müraciət etmək istəyən sahibkarlar və yaxud da ki, işə götürənlər, həm də bu layihəyə qoşulmaq istəyən iş axtaranlar, yəni gənclər. Onların hər ikisinin qeydiyyatını aparırıq. Sentyabrın 1-nə qədər qeydiyyatda keçənlər hər biri ələnəcək, filtrlənəcək müvafiq istiqamətlər üzrə. Ondan sonra müvafiq istiqamətlər üzrə müraciət edən işə götürənlərə onların ixtisaslarına uyğun iş axtaranlar yönləndiriləcək. Onlar artıq onların arasından seçim edib işə götürdükdən sonra biz həmin o gənclərin bir ilə dək əmək haqqlarının 50%-ini qarşılayacaq. Bir məqamı da qeyd edim ki, agentlik maaşın orta əmək haqqı dəyərində olan hissəsini qarşılayır. Məsələn, ayda 700 manat maaş alacaq işçinin 350 manatını çalışdığı qurum, digər yarısını isə Dövlət Məşğulluq Agentliyi ödəyəcək. 2021-ci il üzrə ölkəmizdə vətəndaşların orta aylıq gəliri 724 manat olduğundan 2000 manat əmək haqqı alan işçinin maaşının 724 manatı agentlik, qalanı isə işə götürən tərəfindən veriləcək. Bəs layihəyə kimlər və necə qeydiyyatdan keçə bilər? Layihə ümumiyyətlə 18-29 yaş arası məsuliyyətli və öyrənmək həvəsli olan işsiz və iş axtaran gənclər müraciət edə bilərlər. Artıq sistemdə işsiz kimi qeydiyyatda olan gənclər yenidən mi müraciət etməlidirlər? Bəli, bu layihə spesifik olduğu üçün yalnız müraciət edənlər arasından biz seçirik. Ona görə həmin o gənclərə bir daha buradan mesaj olaraq bildirmək istəyirəm ki, bu layihə üçün müraciət etsinlər. Gənc.az saytı vasitəsilə ora daxil olub, orada bu işə götürənlər üçün əmək haqqı subsidiyası layihəsi bölməsində daxil olub, hərəkətə keç bölməsindən qeydiyyatdan keçərək layihə müraciət edə bilərlər. Bundan başqa mobil telefon vasitəsilə Gənc App applikasiyasını yükləyərək də qeydiyyatdan keçmək mümkündür. Bəxtiyar Məcidli, Tural Qasımov, ATV Səhər. Mənzil əldə etmək